Qiyamət günü insanlar qəbirdən qalxırlar. Bəzi insanlar insan surətində gəlir. Bəziləri isə çox bir çirkin simada gəlir. Və deyildi, bəzi günahlar var ki, o günahları eləyən bəndə həmən günaha uyğun simada gəlir. Və bugünə icən 6 sima haqqında söhbət olunub və 7-ci sima haqqında bugün söhbət edirəm, o da budur. Buyurur, bəzi insanlar qiyamət günü qəbirdən qalxır, Allahın hüzuruna gəlir, amma əyinlərində oddan libas var. Oddan libas əynindədir, yana-yana gəlir sanki. Onun yaxınında dursun, odu səni də yandırar. Onlar bu şəkildə gələcək. Onlar kimdir? Hansı günahın sahibləridir? Buyururlar, onlar o kəslərdir ki, təkəbbürlü ömür sürdülər və özlərindən razı idilər. Bir insan təkəbbürlü ömür sürür, təkəbbürdən məqsəd özünü kimdənsə üstün görür. Özündən razıdır. Bütün sahələrə aiddir bu. Bu insanın əynində oddan libas olacaq məhşərdə. Ki, hamı tanıyacaq ki, bu kimdir. Adətən təkəbbürlü olmağa amillər var. Hansı xüsusiyyətlərdir ki, o xüsusiyyətlər ki, insanı təkəbbürlü eləyir? Mən onları sizə deyirəm. Birinci məsələ budur. Müvəffəqiyyət qazanan insanlar təkəbbürlü imtihanı ilə üzləşirlər. Müvəffəqiyyət insana təkəbbürlü bəxş edir. Bütün sahələrdə. İdman sahəsi, elm, ticarətdə, bütün sahələrdə insan ki, müvəffəqiyyət qazandı, təkəbbürlü imtihanı ona üst tutacaq. Gəlir o imtihandan çıxsın. Yəni, müvəffəqiyyətin imtihanı təkəbbürlükdir. Siz onu biləsiniz. Bu dünyada Allah bizə nə qədər neymət verib, hər neymətin müqabilində bir dənə imtihan var. Dünyada nə qədər ki, bizə neymətlər üst tutacaq, o neymətin sayı qədəri imtihandayıq. Bir dənə nəfəs, bir neymət. Həmən nəfəsin bir dənə imtihanı var. O nəfəsi neynədir? Allahın yoluna sərf elədim, ya şeytana, ya nəfsə. Hər nəfəs bir imtihan. Hər neymətin müqabilində Allah Taala bizi bir dənə imtihanla sınağa çəkir. Görüm, imtihandan çıxa biləcək yoxsa yox. İmam Səccad əleyhissalam buyurur, İlahi və Rəbbim, məni elə elə ki, insanların gözündə nə qədər böyümüşəm, öz gözündə də o qədər kiçilim. İnsanların gözündə nə qədər gedib bir məqama çatmışam, o qədər də, o məqam qədəri də öz gözündə özüm kiçilim. Də öz gözündə özüm böyüməyim. Bu halda olun. Bilal, eşitmişsiniz, Bilal Peyğəmbərin azancısıdır. Azan verirdi. Qara dərliydi. Bilalın təkcə xüsusiyyəti bu deyildi, azan verirdi. Bilal Beytulmala da nəzarət edirdi. Peyğəmbər onun haqqında buyurdu, Bilal, qiyamət günü mən cənnətə daxil olacağım, önümdə sən gedirsən. Qara dərili idi. O qədər da qiyməti yox idi bəzilərinin yanında, deyirlər, bu qara dərili kimdir ki? Gəlirlər Bilala, deyirlər, Bilal, sənin bu qədər hörmətün, qiymətün, əzəmətün, dəyərin var, Bilal deyir, tərifləməyir məni. Mən qara bir qulam, o qədər fikirləşdiyimiz qədər deyiləm. Peyğəmbərin önündə cənnətə daxil olur, amma öz gözündə özü kiçilib. Bu, İslamın bizə bəxş elədiyi dərslərdir ki, bizə başa salır ki, insan gərək belə olsun. Müvəffəqiyyət məni azdırmasın. Çalışam, itirməyəm özümü, azmayam özümü bütün sahələrdə.
İkinci budur, bu xüsusiyyət adətən təkəbbürlüyə insanı dəvət edir. O da budur ki, böyük insanlarla oturdur eləmək, nüfuzlu insanlarla oturdur eləmək. Məsələn, bir dənə mənim kimi adi bir insan bir ruhani ilə əyləşə, o imtihandır. İndi necə aparacağım özünü? Ya məsələn, bir insanın qohumu, əqrəbası, atası bir imkanlı bir şəxs ola, nüfuzlu bir şəxs ola, görürsən, bu onu ilə öyünür. Bu onun imtihanıdır. Ya yanındakı bir dəfə nüfuzlu insandır, bu onu ilə öyünür. Bu onun imtihanıdır. Bu onun imtihanıdır. Gerek o imtihandan çıxsın. Ola bilər insanın qohum, əqrəbası nüfuzludur. Amma hünər o deyil. Hünər budur, insan özü nəsə qazana. Ərəb şairi deyirdi, deyirdi, Ənə ibnu nəfsi və kunyeti ədəbi. Min əcəmin kuntu əv minəl ərəbi. Deyir, mən özümün oğluyam. Künyəm də ədəbdir. İndi istəyir, mən əcəm olum ya ərəb olum. İnnəl fətə mən yəqulu ha ənə zə. Leysəl fətə mən yəqulu kənə əbi. Hünər budur ki, deyəsən, mən bu kamalların sahibiyəm. İnsanlara yox, mən qazanmışam bunu. Hünər bu deyil, deyəsən, atam filan kəsdi, nüfuzludur. İndi burada ata misalı çəkir bütün sahələrdə, hər yerdə. Hünər bu deyil ki, deyən, mənim qardaşım filan kəsdi, mənim dostum budur, filan kəsdi. Hünər budur, özüm nəsə qazanım. Bildiyin dostum şimdi, özüm nəsə qazanım qoyun meydana. Bəzi insanlarda görsən, bu başqa cürdür. Bir nəfər nüfuzlu insanla oturdu, dəyişilir. Sözlərinə də təsir edir. Gəlir, oturur, məsələn, kimlə indi oturub o filankəsindən bir vaxt. Oturanda kimlənsə qayıdır, deyir, dünənləri filankəsindən oturmuşdum. Doğrudan görsən, bunun niyyəti nədir? Niyə o filankəsin adını çəkdi? Filan ruhani ilə oturmuşdum. Heç söhbətə baxırsan, o ruhaninin bu mövzuda adiyyəti yoxdur. Gələk deyilməsin. Niyə dedi? İstəyirsin ki, mən filan kəslərlə oturdur eləyirəm. Təkəbbür əhlidir. İçində vücudunda təkəbbür var. Aldatmaqla deyil ki, insan özünü. Nə olsun oturmuşam? Özümün nəyi var? Özüm nə qazanmışam? O qədər də maraqlı deyil ki. Bax, diqqət olunması məsələlərdir bu məsələlər. İnsan bunların üstündən elə-belə gəlib keçməməlidir. Və Allah da iman əhlini görsə, biraz təkəbbürlü eləyir, orada sındırır. İman əhli çox gedə bilmir təkəbbürlə. O iman əhlini Allahın etdiyi ehtiramdır. Gördü, azacıq özün itirir. Məsələn, tutaq ki, özün biraz elmdə müvəffəqiyyət qazanan insan kimi bilir, bu fikir daxil olan kimi bilir, bir dənə sual verir, suala cavab verə bilmir, qalır orada. Bunu Allah elədi. 5 aydı, 6 aydı süb qəzaya getmir, biraz təkəbbür gəldi, daxil oldu, süb səhər getdi qəzaya. Bunu Allah eləyir. Bunu məndə eləmir. Başa salır ki, məndəndir. Xoş olsun o insanın halına, Allah orada elə başa salır. İnsan nə var, Allah ondan üst çevir, başa da salınır, qalır elə elə. Başa salırsa demək qiymətli insandır. Başa düşürsə demək qiymətli insandır. Allah da bəzi vaxtlar sözü başqasının dili ilə deyir. Sözü, Allah kiməsə söz demək istəyir. Görürsən, bir nəfər o söhbəti danışır. Bu da deyir, elə mənə aiddir ki. Allah onun dili ilə ona söz deyir. Demək qiymətli insandır. Hörməti var Allah qatında. Olmasaydı deməzdi. Bu da insana təkəbbürlüyü gətirir. Müvəffəqiyyət qazanan insanlarla oturdur eləmək onun imtihanıdır. Gələk təvazonu insan verməyən. Və üçüncü, bu da sərvət, pul, imkan insanı bir vəziyyətə gətirər, çıxardar. Bəzi vaxtlar ki, insanın təvazusu gedər. Təvazu gedir. Fəqiri görmək gözü olur. Diqqətli olun. Quran buyurur, İnnəli insənə ləyatxa ənraahu istəğnə. İnsan tuğyan eləyir nə vaxt? Özünü imkanını görəndə. Hamiyə aid deyil lan. İndi kasıb imkanını üzün tuta, sən təkəbbürlüsən, ixtiyarı yoxdur ki onun. O deyil. Bu, özümüzə aid olan məsələlərdir ki, özümüzdə buna diqqət edək. Və bu təkəbbürlüyün ziyanları çoxdur. Olduqca ziyanı çoxdur.
İnsanı bədbəxt edən xüsusiyyətdir. Ziyanlarından biri budur ki, insan ki təkəbbürlü oldu, özündən razı oldu, özünü böyük gördü, təkamül yolunda daha addım atmayacaq o tərəfə, diyanacaq o nöqtədə. Elə bilir özü bir şeydir. Deyir, daha kifayətdir də mənə. Məsələn, bax, biri idmançıdır, yarışda qalib gəlib, qalib gələndən sonra qəlbinə biraz təkəbbür daxil oldu, özünü güclü görür, heç məşq eləməyə də fikir vermir, ikinci yarışda oldu məqlub. Niyə? Təkəbbürlük onu təkamüldən saxladı. Birinci yarışa qədər bütün gücünü sərf eləmişdi ki, geçsin yarışa. İkinci yarışda özünü, ikinci yarışdan qabaq, özünü güclü, qüvvətli görürdü. Daha məşq eləmir əvvəlki kimi. İkinci yarışda oldu məqlub. Bütün sahələrdə belədir. Bunu Allah bizə başa salır belədir. Məsələn deyirəm, bir dənə özümüzə xatırlayaqın, özümüzə baxaqın, adətən qardaşlar belə deyir, deyir, mən əvvəl təzə namaza gələndə bir başqa cür idim. Namazın əvvəl vaxtı, diqqət, günaha baxmayayım, haramdan qaçardım, haramdan uzaqlaşardım, biri günah söhbət eləsəydi, qaçardım, indi başqa cür olmuşam, elə də ibadətə eşqim qalmayayım, niyə? Cavab budur ki, təzə namaza gələndə özünü əli boş görürdü, deyirdi, hey çalışın, nəsə qazanım. Biraz ki, nailiyyət qazandı, 5-6 dəfə gecə namazı qıldı, kəş qılmıyordu. O gecə namazı ki, məni Allahı sonradan unutduracaq, lazım deyil. Biraz gecə namazı, biraz başqa nailiyyət, əlin dolu görür. Əlin ki, dolu gördü, diyandı təkamül yolunda, çox getmir o tərəfə. Özünü böyük görür, deyir, yaxşıdır da vəziyyətim. Ondan sonra ayılır ki, əvvəl belə deyildim, indi beləyəm. Niyə mən belə olmuşam? Təkamül yolunda insan gedir hərəkət eləyən, məxluqat içərisində, Allahın yaratdıqları içərisində yeganə insandır ki, sıfırdan yüzə gedib çatır. Sıfırdan yüzə gedib çatır. Torpaqdan yaranıb, torpaq, ayağımızın altındakından. Ondan yaranıb, meyracayla gedib çıxır. Geçsə əgər. Ya eyyuhal insan, innəkə qadih ilə rabbik, qədhən fə mulaqihi, insan hərəkətdəsən, gedirsən ha, gedib axırı Allaha qovuşarsan. Yeganə insan da sıfırdan yüzə çatır, heç mələk bunu bacarmır. Mələk nisbətdə sıfırdan 40-a qədər, 50-yə qədər gedir, insan da 100-ə qədər gedir. Ona görə mələk bizim Peyğəmbəri aparanda meyraca, mələk dedi, buradan o tərəfə gedə bilmirəm, mən 40-a qədər gələ bilərəm, öz dilimizə deyək. Da bundan o tərəfə 100 sən gedə bilərsən, mənim gücüm çatmır, mən bu qədər. Peyğəmbər getdi. 100-ə qədər gedib çıxa bilərsən. Gedib Allaha qovuşursan. Bu yol yeganə, yeganə məxluqat içərisində sənsən. Allah sənin üçün yaradıb bunu. Səndən başqa heç kəs gedib çata bilmir. Bəşər gərək qiymətin bilə, dəyərin bilə. Hər şeydən məxluqatın şahısan, şah əsəri. Gedib insan hara çatır. Amma təəssüf, diyanır. Niyə diyanır? Çünki təkəbbürlük ki, gəlir ona, özündən ki, razılıq gəldi diyandı insan. İnsan diyanan kimi də məhv olur gedir. Baxın, ziyanlarından biri budur. Təkəbbürlük insanlar qabağa getməyəcək. Bu bir. İkinci xüsusiyyəti budur. Təkəbbürlük insanlara insanların nifrəti var. Xoşu gəlmir insanların, təkəbbürlü insanlardan. Baxın, görsən deyir, deyişildi filan kəs. Düz ya bəzi insana, baxışı da düz deyil, deyişildi deyə bilməz hər insana. İndi insandır, indi görürsən, məsələn, işi başı qarşıq olar, məsələn, tutaq ki, biraz xətiblərdən danışaq. Xətib, indi çağırmışsan bir yerə, sənin məclisə gələ bilmir. Bunun mənası bu deyil ki, bu deyişildi. İndi işi çoxdur deyənə gələ bilmir. Təkcə sən çağırmırsan, mən çağırmıram, axı, o da çağırır, bu da çağırır. İndi bu gəlmədi, deyişildi. Yo, deyişilmədi. Bəlkə mən deyişildim. O insan gələk belə ola. Yəni, o deyənə deyirəm, bəlkə o ki, deyir, deyişildi, bəlkə özü deyişilir bu fikirlərə düşüb. İnsan gələk diqqətlə ola. İnsanların nifrətin qazanır təkəbbürlü insanlar. Xoşu gəlmir o insanlardan. Lab güclü də olsa belə, ehtiram da eləsələr o insana. Onun özünə görə ehtiram eləmirlər, qorxurlar, ehtiram eləyirlər. O ehtiram elə belə ehtiramdır. Ehtiram budur, insan
ömrün verir Allah'a, Allah onu kazandırır ona, insanlar onu sevir. O ehtiram ara, bu ara. Bu birisi hörmətdə qorxu var, ikinci hörmətdə sevgi var. Ona da hörmət edir qorxudan, buna hörmət edir sevgidən. İnsanların nifrətini kazanmak. Üçüncü budur, təkəbbürlü insanlar günahdan qəflət edir. Özündən ki razıdır, elə bilir hər şey qayda qayda. Yerli yerindədir, hər şey öz yerindədir, rahat gezir, deyir, daha mənim heç bir müşkülüm yoxdur. Özündən qəflət edir ki, hədisdə var, Ər-razi ən nəfsihi məsturun ənhu aybuhu. O insan ki, özündən razıdır, öz eybindən qəflət edir. Elə insan müqayət olur. Özündən razı insanlar öz eybindən qəflət eləyər. Öz eybindən qəflət eləyən başqasının eybini araşdırar. Başqasının eybini araşdıran axırda cəhənnəmə gedər. Tuba limən şəğələhu aybuhu ən oyu bilməz. Əl-Əslam deyib, başqasının eybinin işin yoxdur. Öz eybin. Aşır daşır. Özü var aşdır. Dördüncü xüsusiyyəti budur. O insanlar ki, təkəbbürlüdürlər, Allahın qəzəbinə tuş gələcəklər. Allahın qəzəbi. Allahın qəzəbi olacaq. Peyğəmbərin yanında oturub Bilal, Əmmar, Suheyb. Bunlar hamısı kasıb, fəqir insanlardır. Gəldi Qureyşin imkanlı insanları, baxdı bunlara, dedi, Peyğəmbər, biz bunlarla oturaq duraq. Bunlarla necə oturaq duraq biz? Sən bunları özündən uzaqlaşdır, gələk sənin yanına. Peygamber baxdı bunlara, ayet geldi. Kur'an'ın ayesi nazil oldu. Kur'an'ın ayesi nazil oldu. وَلَا تَتْرُدِ الَّذ۪ينَ يَدْعُونَ رَبَّهُمْ بِالْغَتَاتِ وَالْعَشِيِّ يُرِيدُونَ وَجِهَهُ. Ahirde var. Buyurur Peygamber, o senin yanında olanlar var. Gece gündüz ibadet edirlər. Allah için ibadet edirlər. Allah'ın yolunda canlarını verirlər. Bunlara göre onları atmaya. Əgər belə eləsən, fətəkunə minə zalimin. Zalim olarsan. Bu imkanlıya görə bu kəsiblardan uzaqlaşmayın. Bu təkəbbürlülərə görə təvazukörləri qoyma kənara. Təkəbbürlü qurban olsun təvazukara. Ayə göndərdi Allah. Çün qəzəbi var təkəbbürlüyə. Dedi, sözüm sənə budur. Beşinci budur. O insan ki təkəbbürlüdür, Allah deyir, əməllərin puç eləyəcəm. Əl-Əslamın da hədis buyurur, əməlləri puç olub geyəcək, ortada bir əməl qalmayacaq. Yaxşı əməlləri təkəbbürlük puç eləyir, biləsiniz. Müqayyət olmaq lazımdır. Gün ərzində o damla-damla yığdığın ibadətlər ki var, güclə, günaha yox demirsən, yığmısan o cüva, ibadətlər eləyib yığmısan, insan bir dənə təkəbbürlük eləyir, elə bil əlin çəkdi, çəkən kimi töküldü yerə, qutardı getdi. Həyif ola, nələrə yox demişdin amma sən, əziyyət çəkmişdin sən, nə qədər günaha yox demirsən, onu yığmısan o cüva, səni günaha çəkiblər demirsən, gəlmirəm. Çəkiblər deyirsən, gəlmirəm. Gücünə yığmısan bunu. İnsan yenə diqqətli olar. Beşinci xüsusiyyət budur. Altı budur. Təkəbbürlü insanlar nəsiyyəti qəbul eləməz. Deyər, o kimdi mənə nəsiyyət edir? Axı, yaxşı söz deyir. Pis söz demir. İstəmir cəhənnəmə gedəsən əlindən tutur. Oldu pis. Cənnətə aparana deyir, pis. Cəhənnəmə aparana deyir, yaxşı. Nə qəribə insandır bu insan. Olmaz axı bu. Təkəbbürlü insan nəsiyyət qəbul edir. Qulaq asmaq istəmir. Amma yox, təvazukar qulaq asır. Təvazukar insan qulaq asır, kimliyinə asır olmayaraq. Söz dedi, qarşı tərəf qulaq asır. Yaxşı insan zəkər. Mən bu hadisə ki danışıram, sizə bir qismin danışmışdım, amma bu hissəsini danışmamışam sizə. Sıfeyn müharibəsində Əli əleyhissalam bu tərəf, Muaviyyə bu tərəf. Muaviyyənin dəstəsinin içərisində bir nəfər var idi, adı Kureyb idi. Kureyb çox cəngavər idi, bir güclü bir insan idi, şücaətli idi. Çıxdı meydana, çıxandan sonra üzünü tutdu Əli əleyhissalam ordusuna tərəf.
qayıtdı, mən yubariz, məndən kim vuruşar? Əl-Əslamın sahabələrindən biri, Murtəfa adlı biri çıxdı meydana. İzazı aldağıdan getdi, gəldi vuruşdu, şəhid oldu. Bacarmadı ondan. Bu dözmədi, yenə qayıtdı ikinci dəfə. Mən yubariz, kim məndən vuruşar? İkincisi getdi, Haris adlı biriydi, o da şəhid oldu. Üçüncü dəfə deyəndə üçüncüsü getdi, Abid adlı biri, o da şəhid oldu. Bu üç dənə şəhidi yığdı üst üstə qoydu, ayağın qoydu üçünün üstünə, çıxdı yuxarı, dedi, mən yubariz, kim vuruşar məndən? Əl-Əsəlam baxdı ona, dedi, var, mən gəlirəm. Amma dedi, deyən sözüm var sənə, nəsiyyət eləmək istəyirəm səni. Səni Allahın yoluna çağırıram, cənnətə. Getmə cəhənnəmə. Muaviyyə aldadır səni. Çün təkəbbürlüydü, nəsiyyəti qəbul eləmədi. Bunları çox eşitmişik. Əl-Əslam gördü bu, elə dediyin deyir. Dedi, la havlə və la quvvətə illə billah əl-əliyyil azim. Gəldi meydana bu sözlərlə. Qüvvət Allaha məxsusdur. Əli kimi cəngavər var, amma o gəlir meydana, deyir, özümdən deyil, ha, qüvvət ondandır. Öz gücümlə gəlmirəm, o verən güclə gəlirəm. Gəldi, gəlib diyanandı bunun qabağında, müharibə, mübarizə başladı, ağa onu cəhənnəmə vasil elədi, yıxıldı yerə, ondan sonra Əl-Əsəlam üzünü tutdu düşmənə tərəf, dedi, mən yubariz, kim vuruşar məndən? Mən Allahın qüdrətinə sığınıram, kimdir gələn? Biri gəldi, o da getdi cəhənnəmə. İki. Biri də gəldi, o da getdi cəhənnəmə. Üç. Üç dənə bu tərəfdən, üçün də öldürdü Əl-Əsəlam. Ondan sonra Əmras deyə Muaviyyə qayıtdı. Muaviyyə dedi, bəli. Dedi, çıx vuruş da. Nə onu bunu göndərirsən söhbətə, get də. Baxdı Əl-Əsəlam Əmrasa. Ondan sonra Əmrasa da bir dənə söz dedi, müharibə bitəndən sonra. Dedi, Dedi, Əmras, niyə məni göndərirdin müharibəyə? Dedi, iki məsələyə görə. Dedi, nədir məsələlər? Dedi, ay Muaviyyə, ya gedib vuruşacaqdın, öldürəcəkdün, ya öləcəkdün? Dedi, hə. Dedi, əgər öldürsəydün, deyəcəkdilər, gör, kim öldürdü Muaviyyə? Əlini, qüvvətli insan. İşdə birdən ölsəydün, şəhid olacaqdın da. Dedi, valla, Əmras. Mən bilirəm, nə şəhid olacaqdım, nə bir şey. O məni öldürəcəkdi, cəhənnəmə gedəcəkdim hər halda. Dedi, sən bunu bilə-bilə niyə vuruşursan? Dedi, neyniyim? Bu şah səltənət verə bilmirəm əldən. Meydanda da qayıtdı Əmrasa bu sözü dedi. Dedi, Əmras, bilirəm, sən məni göndərirsən ki, mən gedim vuruşum, ölüm sən mənim yerimə keçəsən. Amma bunu görməyəcəksən. Bunu görməyəcəksən. Ha, cavabını verdi. O Kureyb təkəbbürlüydü, nəsiyyəti qəbul eləmədi. Nəsiyyəti qəbul eləmədi, getdi cəhənnəmə. Getsin cəhənnəmə. Onsuz da o lazım deyil ki. Bir qrup insanlar da boldu. O insanlar ki təkəbbür əhlidir, onların əynində oddan libas olacaq. Bir qrup başqa cür gələcək məhşərə. Bağışlayın məni bu ifadələrə görə, üzr istəyirəm sizdən. Donuz simasında gələcək. Adam simasında deyil. Onlar kimdir? Onlar o insanlardır ki, haram tikə yiyərdilər. Haramı yiyirdilər. Haram halal bilmirdi. Burada nə var? Yaradıb mənim üçün. O insanlar ki, nə haram bildin, nə halal bildin, o insanlar o cünnə gələrlər. Haramdan qazanmaq olmaz. Allahın haqqı qala bir pulda, o puldan yemək olmaz. Düzdü çətindir, imtihandır. İnsan deyil, necə çıxın bir imtihandan? Amma mənim əziz qardaşım, mən ürək yanğısı ilə deyirəm sizə. İnşallah ki, sizlərdən uzaqdır. Sizlər belə deyilsiniz. Amma bu sözləri deyin o qardaşlara ki, haram qazanırlar, deyirlər, çıxa bilmirəm bu işdən. Olmaz. Haram.
yanından kaçmalıyam mən. Deməyək demədilər. Axı, dedilər bu xətiblər. Nə qədər dedilər bunu? Allahın haqqı qalan pul haram puldur. O ildəki mənə deyib 5-də 1-ini çıxart, o qalsa onun içində haramdır. Yiyə bilmərəm, övladıma yedirtməyim. Nə ad qazandırıb yedirdirəm? Hansı sözü deyib yedirdirəm? Məgər Allah vacib eləməyib bunu mənə? Xumsa Allah mənə vacib eləməyib. Namaz kimi vacib eləyib mənə? Namaz kimi soruşacağım mənə. Bəs daldatdım zamanları keçirtdim. Bəs daldatdım özümü dedim inşallah yaxşı olar, sədəqə verirəm, ehsan eləyirəm filan yerdə. Bunlar bəs dedim. Mən sevgi məhəbbətdən deyirəm sizə. Mənə nə xeyir olacaq ki onun ki? Mənə ki verilməyəcək olar. Qiyamətün üçün, cənnətün üçün deyirəm bunları. Və biləsiz, şeytan çox nankordur. Mən burada danışıram, o da o tərəfdən qəlbi və danışacaq. O da oradan aldatacaq, müğayət. Bir qrup insan da o simada gələcək. Bir qrup insanlar da olacaq, meymun simasında gələcək. Onlar kimdir? Onlar xəbərçilərdir. O ağacdan, bu birisi ağaca tullananlardır. Oradan o yana, buradan bu yana. Oradan xəbər o yana aparır, buradan xəbər bura gətirir. Haçana qədər. Bunlar da o cürlər. 10-cu qrup insanlar o insanlardır ki, dillərin çeyniyə-çeyniyə gələcəklər. Dillərin çeyniyirlər. Onlar kimdir? Onlar o insanlardır ki, deyir, alimlərdir ki, qazilərdir ki, öz elmlərinə əməl eləmirlər. Təsəvvür elə dəhşət bilsən nə deyim? Gəlir qiyamət günü, buna deyirlər, get cəhənnəmə, baxır, görür, biri cənnətə gedir. Cənnətə gedən, o cəhənnəmə gedən alimdən soruşur, sən ara geysən, deyir cəhənnəmə. Deyir, bəs sən ara geysən cənnətə. Cənnətə gedən sual eləyir cəhənnəmə gedən alimə ki, axı mən sənin xütbəvə qulaq astım gedirəm cənnətə. Sən ara geysən. Orada bunun həyası gedər. Bədbəxtçilikdir. Allah o gündən sağlayar. Allah o gündən həqiqətən insanları qoruyan. Çox acınacaqlı olar vəziyyət onda. İmam Sadiq əleyhissalam deyir, o insan ki, söhbət eləyə, xütbə eləyə, alim xütbə eləyə, amma özü əməl eləməyə, onun sözü o insanın qarşı tərəfin qəlbindən elə gedər, su daşın üstündə necə qalmır, süzülür qırağa. Onun qəlbindən də qulağı sanlardan o cündə gedər. Bu təkcə alim xətib deyək, özümüzə aid eləməyək, mənim kimlərə aid olmasın, biz də adı məsələn söhbət eləyik, siz də söhbət eləyirsiniz, bu bizə də aiddir. Onun fərqi yoxdur ki, hədisdə var buyururlar, ya alim ol. İndi bundan keçdik. İndi burada bir dənə alim olar, üzr istəyirəm mən. İndi var da inşallah, üzr istəyirəm. Deyir, mənim kimlərdən keçdi. İkinci, deyir, ya nəsə öyrən, alim olmasın da bir şey öyrən. İndi bu da olmasa, o da olmasa, heç olmasa elm əhlin sev, məhəbbətin olsun. Fəla təkun rabiyan, dördüncü olma. Dördüncü hansıdır, nə sevir, nə alimdir, nə öyrənir. Elə hey danışır. Filan kəs belə elədi. Filan kəs onu elədi. Bu da dördüncüdür. Buyururlar, bu dördüncüdən olma. İnsanlar var qəribət. İnsanlar var alimin, ehtiramın, hörmətin saxlamaz. Mən niyə danışıram bunu? Alim çıxıb burada danışsa, deyərsiniz, özü üçün danışır. Mən adil bir insan qoy, danışım alimlər üçün sizə. Alim, nəinki adı alim? İnsanlar var, müştəhiddə səhv axtarır. İki dənə kitab oxuyub. İki kitab. Yaxşı, 5 olsun. 10 olsun. 3 ildir namaz qılır. Hərdən oxuyub. Müctəhid 70 il kitab oxuyub, 70 il işi kitab oxumaq olub. O məsələni deyib. Bu 3 gündə oxuyur. Bu onda səhv axtarır. Bir var öyrənmək istəyir, qoyduq kənara da. Öyrənir, eybi yoxdur, başa düşmür, gəlir. Bir də var nə boş-boş yazıb bunu.
boş boş yazıb. Nə yaxşı, maşallah. Heç sində oxumamısın axı. Bəzi insanlar belədir. Heç sində bilmir. Adı budur ki, oxuyub güya. Adı budur. O deyirlər, bir tələbə var idi. Sərf elmi var. Tələbələr bilir, qramatikada sərf elmi. Çox asandır, hələ girişdir. Bir dənə də kitab var, qramatikada adı İbn Əqildir. İbn Əqil qramatikanın biraz yüksək səviyyəsidir. Sərf elə bilir birinci sınıf, İbn Əqil məsələn 10-cu sınıf, 9-cu sınıf. Bir dənə tələbə vardı, sərfi oxuyurdu, bir şey başa düşmürdü. Hələ gəyib otururdu ki, sərf oxuyuram. Bir müddətdən sonra gördülər, İbn Əqil oxuyur. Dedilər, sənə qurban olum, sən sərf oxuyurdun, bir şey başa düşmürdün. İndi İbn Əqil oxuyursan. Dedi, vallahi baxdım, gördüm, sərfi də oxuyuram, bir şey başa düşmürəm. İbn Əqil də oxuyuram, bir şey başa düşmürəm. Dedim, qoy heç olmasa desinlər, filan kəs İbn Əqil oxuyur. Ha, belə insanla müştəhiddə səfaxdır. Hələ bir dayan, döyməlisən, böyüsən də başa düşəcəksən ki, səhv axtarmamalısan. Hələ çox var. 3 dənə kitabla, 4 dənə kitabla olmaz belə. Alimin ehtiramını saxlamaq mühümdir. Görürsən, bir qrup yığışdı, alimi çağırıblar, alim gəldi, əyləşdi. Alimdən başqa orada hamı danışır. Hamı danışır bundan başqa. Axırda da deyirlər, səni ki çoxdan görmürdük, darıxmışıq sənin üçün, ona görə bu qədər danışırıq. Görmürsən, bu danışsın da yaxşı. Ehtiramın qoruyub saxlanır. İmam Baqir əleyhissalam buyurdu, otur alimin qabağında. Yaxşı budur ki, qulaq asmağa həris ol, danışmağa yox. Qəşəng qulaq asın, qəşəng danışarsan. Qəşəng qulaq asın, qəşəng danışarsan. Ehtiramın saxlamaq mühüm məsələlərdəndir. Və şeytan istəyər ki, alimin hörməti düşsün. Çünki alim peyğəmbərin varisidir. İstəyirlər bu sözü sındırsın. Şeytan istəyər bunu sındırsın. Hörmətdən salsın. Hörmətdən düşdü alim, həqiqi alim. Hörmətdən düşdü, ilk zərbəni cəmiyyət görəcək, alim yox. Muaviyyə çalışırdı. Muaviyyə çalışırdı ki, bunu üçün ki, İnsanlar ki, deyirdilər, Həsəndən Hüseyn Peyğəmbərin balasıdır. Bu deyirdi, deməyin Peyğəmbərin balasıdır, deyin Əlinin balasıdır. O, ehtiram olunmasın ona. Bir var Peyğəmbərə nisbət verilir, bir var Əli sana. Hörmətdən salmaq istəyirdi İmam Həsənlə İmam Hüseyni. Şeytan da bunun üçün çalışar. Alimi hörmətdən salmağa, sındırmaq üçün çalışar. İnsan gələk diqqətli ola, ayıq sayıq ola ki, qurban getməyə bu məsələlərdə. Onu qoruyam. Sağlaya bilən. Və Muaviyyə onun üçün çalışırdı. Və axırıncı hadisəni danışıram sizə. Deyir, bir nəfər deyir, məni deyir, Həccac bilirsiniz kimdir? Həccac zalimin biriydi. Deyir, Həccac gecə ilə məni çağırtdırdı. Amir adlı bir şəxs danışır bunu. Deyir, durdum ayağa, dəstəmazımı aldım, vəsiyyətimi elədim ki, ölümə çağırır məni onsuzda. Belə bir insan idi. Dəstəmaz, Vəsiyyət çıxdım evdən, gəldim bunun yanına. Gələndən sonra yaxınlaşdım buna. Yaxınlaşdım, baxdı mənə. Deyib, baxdım, gördüm, yanında bir dənə qılınc var. Qınında deyil. Dedim, desən, məni öldürəcək. Amma biraz keçdi, gördüm, bir nəfər zəncirlənib bir dənə qoca bir kişini gətirirlər. Deyib, baxdı ona. Həccac ona baxdı, sonra üzünü tutdu. Amirə dedi, Amir, bu deyir ki, Həsənlə Hüseyn Peyğəmbərin balasıdır. Əgər sübut eləməsə, öldürəcəm bunu. Amma şərtim budur, Quran ayəsidirsin. Qurandan ayə desin mənə ki, Həsən və Hüseyn Peyğəmbərin balasıdır. Dedi, hə, yaxşı. Üzün tutdu qocaya, dedi, deyirsən, deyir, Amir deyir, mən qayıtdım ki, görmürsən, əli qolu zəncirlidir, bir əlin qolunu aç, rahatlaşsın, sənə sözüm desin. Deyir, əlin qolunu açanda, deyir, baxdım, gördüm, o qoca kişi Səd ibn-i Cübeyrdir. Səd ibn-i Cübeyr Quran müfəssiriydi. Peyğəmbəri çox sevənlərdən, əhl-i beyt çox sevənlərdən biri idi. Həccac buna baxdı, dedi, Səd ibn-i Cübeyr, ayə dinən. Dedi, səbr elə deyirəm, biraz qoy fikirləşin. Biraz fikirləşdi, dedi, ayə deyim. 2-3 bu sözü deyəndən sonra, dedi, yaxşı deyirəm. Sənə sübut edəcəm ki, Həsən və Hüseyn Peyğəmbərin balasıdır. Dedi, deyil. Dedi, əudu billah minəşşeytanirracim. Bismillahirrahmanirrahim və vəhəbnə ləhu İshaq və Yaqub
kullan hadeyna ve Nuhan hadeyna min qabl ve min zurriyetihi Davud ve Süleyman ve Eyyub ve Yusuf ve Musa ve Harun ve kezalike nezil muhsinin diyandı. Ayen tercümesi budur. İbrahim'e biz İshak'ı verdik. İshak İbrahim'in oğludur, balasıdır. Ondan sonra ona Yakub'u verdi. Yakub da İbrahim'in balasıdır. Ondan sonra deyir Nuh'u verdi. Ondan sonra Davud, Süleyman, Eyyub, Yusuf, Musa, Harun. Bunlar hamısı İbrahim'in balalarıdır. Kur'an deyir. Düz deyir. Dedi böyle. Dedi ondan sonraki ayeni sen diyebilirsin. Dedi diyerim. Dedi dinle. Dedi ahir de budur. Sonrası da budur. Ve Zekeriya ve Yahya ve İsa ve İlyas. Allah İbrahim'in oğullarından kimi karar verdi? Zekeriya'nı, Yahya'nı, İsa'nı ve İlyas'ı. Yani bu dört nefer de İbrahim'in oğullarıdır, balalarıdır. Dedi Diyan. Diyan'dı. Dedi bu dört tane ad ki okudun, orada bir İsa adı çektin. Dedi bəli. Dedi Kur'an'ın məntiqinə göre İsa İbrahim'in oğludur. Dedi bəli. Düzdü. Dedi mən sənə bir tane söz deyim. Dedi. Dedi İsa'nın atası olub. Dedi yox. İsa necə dünyaya gəlib? Məryəm xanımdan dünyaya gəldi atasız. Dedi bəli. Məryəm dedi İbrahimin nəslinə gedir, qovuşur. Neçə dənə fasilə ilə? Düzdü? Dedi hə. Dedi bu qədər fasilə ilə İsa Məryəm vasitəsilə gedir, qoşulur İbrahimə. İbrahim İsa'dan danışanda deyir İsa İbrahimin oğludur. Allah İbrahimdən danışanda deyir İsa İbrahimin oğludur. Bu qədər fasilə ilə öz ata vasitəsilə yox, xanım vasitəsilə bu qədər uzun fasilə ilə Allah deyir İbrahimin oğlu İsa Həsən və Hüseyn ki Zəhra vasitəsilə peyğəmbərin oğludur, peyğəmbərin balalarıdır. Bir dənə vasitə var orada Zəhra xanım. Bəs necə ola bilir ki Həsən və Hüseyn Peyğəmbərin balası olunur. Bu baxdı da bundan sonra söhbət eləmək olmaz. Bu təkəbbürlü qayıtdı, mən sənə 10 min dirhəm pul veririm. 10 min dirhəm pulu verdi, çıxdı bayra. Çıxandan sonra o şəxs ki çağırtdırmışdı, Amir, Amir deyir, dedim, gedim, səhər gəlib bunu görün, bu hardadır belə. Bu çox savadlı bir insandır. Gəldim, gördüm, məsciddə əyləşib, 10 min dirhəmi bölür, az-az bölür, fəqirləri çağırır, verir fəqirlərə. Fəqirlərə verir, ondan sonra üzün tutdu mənə, üzün tutandan sonra dedi, haza kulluq bir bərəkətil Həsəni vəli Hüseyn. Bunlar Həsən və Hüseynin bərəkəti deyə Allah verdi mənə. Onların adını çəkdim, Allah məni yar oldu, kömək elədi, məni tənha qoymadı ki onların tabağında. Həsən və Hüseynə görə verdi. Düzdü çoxsun qəmləndirdim, onu qəmləndirdim, amma çoxsun da sevindirdim. Muaviyyə onun üçün çalışırdı ki, Həsən və Hüseynin hörmətini sındırsın. Desin ki, İbn-i Rasulillah deyil, Peyğəmbərin balası deyil. Şeytan da bunun üçün çalışar ki, alimin hörməti sınsın, alim Peyğəmbərin varisi deyil. Ayıq sayıq mümin. Həmişə ayıq sayıq olub və həmişə olacaq. Vəlhamdülillahi rəbbil aləmin.